Türk Yargı Eğitim Ağı faaliyetleri çerçevesinde 4-5 Haziran 2024 tarihlerinde Azerbaycan'ın başkenti Bakü'de Türk devletlerinin yasal uygulama faaliyetlerinde dijitalleşme ve entegrasyon konulu uluslararası konferans düzenlendi. Konferansa Azerbaycan Cumhuriyeti Adalet Bakanlığı ve Başsavcılığı ev sahipliği yaptı. Etkinliğe Azerbaycan Adalet Bakanı Farid Ahmedov, Azerbaycan Cumhuriyet Başsavcısı Kamran Aliyev ile Azerbaycan Yüksek Mahkeme Başkanı İnam Karimov katıldı. Teknoloji hazırlık seviyesini ölçerek biz bu devletler arasında mesela rəqəmsallaşma sahasında da sıx əməkdaşlıq təşkil edə bilərik. Bu, məlumat mübadiləsi çərçivəsində ola bilər, bu istiqamətdə platformaların yaradılması, elektron imzalar və digər sahələri hesab edirəm ki, əhatə edə bilər. Bu, texnoloji qeyd etdiyim kimi, kifayət qədər yüksək texnoloji hazırlıq səviyyəsi tələb etməklə yanaşı, eyni zamanda peşəkar hazırlığın da olmasını tələb edir. Türk dövlətləri birinə daxil olan ölkələrin hüquq sistemində biz bilirik ki, müəyyən fərqlilik var. Oxşarlıq var və eyni zamanda fərqlilik var. Bax, bu baxımdan hesab edirəm ki, çox gözəl bir platformadır ki, biz bir-birimizin hüquq sistemini dərindən öyrənmək. Təbii ki, hansı hüquq sistemi daha səmərəlidir, hansı qeyri-səmərəlidir, bunu bu dəqiqə demək çətindir. O hüquq sisteminin real tətbiqindən təbii ki, asılıdır. Amma çox vacibdir ki, bir-birimizin təcrübəsini öyrənmək və müsbət təcrübəni öyrənmək və eyni zamanda təcrübədə tətbiq etmək. Ötən il oktyabr ayında Şuşa şəhərində Türk dövlətləri Ali Məhkəmələrinin konferansının təsis edilməsi ilə bağlı Şuşa bəyannaməsi imzalanmışdır. Bununla da ölkələrimiz məhkəmə sistemləri arasında münasibətlərə yeni səhifə açılmış oldu. Çox sevindiricidir ki, artıq bu Məhkəmə Şurasının sədrlərinin 3-cü iclası gələn il Azərbaycanda təşkil ediləcəkdir. Konferans kapsamında elektronik bilgi texnologiyalarının yargı sisteminde kullanımı, elektronik bilgi sistemlerinin savcılık faaliyetlerinde uygulanması, Türk devletlerinin medeni mevzuatının analizi ve yakınlaştırılması, hakim ve savcıların eğitiminde, bilimsel araştırma ve öğretimin düzenlenmesinde elektronik teknolojilerin rolü konu başlıkları ele alındı.